xəbərləri. İctimai Palata sahil bağında miting keçirməkdə israrlıdır. Gənc fəal Cabbar Sabalanlının məhkəməsi təxirə salınıb. Polis Müşfiqabad qəsəbəsindəki Sünni məscidinin bağlanmasını tələb edir. Bakı Şəhər Baş Polis İdarəsi rəisinin jurnalist və vəkilə qarşı iddiası təmin edilmədi. Region ölkələrinin hərbi doktorinaları müzakirə olunub. Daşqın bölgəsinin problemlərini əks etdirən sayt yaradılıb. Aprelin 15-də Müsavat Partiyasının qərargahında İctimai Palatanın Koordinasiya Şurasının növbəti iclası keçirilib. İclasda ictimai siyasi durum, o cümlədən aprelin 17-sində keçiriləcək aksiya ilə bağlı məsələlər müzakirə edilib. Belə ki, bu məsələ ilə bağlı çıxış edən AXCP sədri Əli Kərimli aksiyanın aprelin 17-sində saat 16:00-dan 18:00-dək sahil bağında keçirilməsinin qüvvədə olduğunu deyib. Partiya sədri aksiyanın icazəsiz keçirilməsinə görə Bakı meriyasının məsuliyyət daşıdığını deyib. Eyni zamanda o, 2 aprel aksiyasından sonra da çoxsaylı insanın əsassız həbs edildiyini nəzərə çatdırıb. O bildirib ki, Müsavat Partiyası Başqanı bugün səhər saatlarından istintaqa çağırılıb, artıq bir neçə saat keçməsinə baxmayaraq o hələ də azad edilməyib. AXCP sədri Əli Kərimli bunu İctimai Palataya təzyiq kimi dəyərləndirib. O qeyd edib ki, belə təzyiqlər ölkədə demokratik dəyişikliyin qarşısını ala bilməz və ölkədə köklü demokratik islahatlar başlanmalıdır. Daha sonra həbs edilənlərin hüquqlarını müdafiə komitəsinin sədri vəkil Vidadi Mirkəmal polis idarələrindəki işgəncələr tutulanların saxlanma şəraitinin ağır olmağı ilə bağlı məlumat verib. Aprelin 15-də Sumqayıt Şəhər Məhkəməsində hakim İlqar Məmmədovun sədirliyi ilə AXCP Gənclər Təşkilatının üzvü Cabbar Sabalanlının barəsində Cinayət Məcəlləsinin 234.1-ci satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarının artıq miqdarda əldə etmə və ya saxlama maddəsi ilə açılan cinayət işi üzrə keçirilməli olan məhkəmənin hazırlığı iclası təxirə salınıb. Vəkil Anar Qasımovun Obyektiv TV-yə verdiyi məlumata görə prosesin təxirə salınmasına səbəb müdafiə etdiyi şəxsə ittiham aktının geç çatması olub. Vəkilin sözlərinə görə ittiham olunan şəxsə ittiham aktı qanunvericilik baxımından bir həftə əvvəl verilməlidir. Buna görə də məhkəmənin hazırlığı iclası aprelin 22-sinə saat 12:00-dək təxirə salınıb. Xatırladaq ki, Cabbar Sabalanlı fevralın 5-də qanunsuz narkotik saxlamaq ittihamı ilə həbs edilib. Cabbar Sabalanlıya Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və ya saxlama cinayət işi açılıb. Lakin onun sosial şəbəkələrdə iqtidar əleyhinə səsləndirdiyi fikirlərə görə həbs olunmağı istisna edilmir. Aprelin 15-də polis Bakının Müşfiqabad qəsəbəsində Sünni məscidini bağlamağını tələb edib. Amma Müşfiqabad məscidində ibadət edən şəxslər bu tələbi rədd ediblər. Artıq neçə gündür ki, bizim dindar qardaşlarımızı, şəxsən məni Qaradağ rayon polis idarəsinə çağıraraq Müşfiqabad məscidini bağlamağımı əmr edirlər. Axı mən necə Allah evini bağlayım? Bunu Obyektiv TV-nin əməkdaşları ilə söhbətində Müşfiqabad məscidinin imamı Mübariz Qaçayev bildirib. Onun sözlərinə görə imamı olduğu məscid 1997-ci ildə Ədliyyə Nazirliyində qeydiyyata alınıb. Amma 2010-cu ildən dini icmaların yenidən və yeni qaydalarla qeydiyyata alınmağına başlanılıb və bununla da əvvəlki qeydiyyat qüvvədən düşüb. Dini icmada bütün sənədləri toplayaraq Qafqaz Müsəlmanları İdarəsinə və bu idarə də sənədləri dini qurumlarla üç üzrə dövlət komitəsinə yollayıb. Bizə nə dini komitə, nə rayon icra hakimiyyəti fəaliyyətimizin qanunsuz olmağı ilə bağlı bir söz demir. Yalnız polis bizi bezdirib. Biz qanunsuz bir işlə də məşğul deyilik, sadəcə bu məsciddə namaz qılırıq, deyə Mübariz Qaçayev qeyd edib. Qeyd edək ki, polis məscid ətrafında baş verənlərə münasibət bildirməkdən imtina edib. Aprelin 15-də Yasamal rayon məhkəməsində
Hakim Elçin Qurbanovun sədirliyi ilə xüsusi ittihamçı Bakı Şəhər Baş Polis İdarəsinin rəisi Polis General Mayoru Rafiq Abbasovun Bizim Yol qəzetinin əməkdaşı Hacı Zeynalov və vəkil Xalid Bağırov barəsində xüsusi ittiham qaydasında qaldırdığı şikayət təmin edilməyib. Belə ki, Hakim Elçin Qurbanov xüsusi ittiham qaydasında şikayət verən şəxsin üzürlü səbəb göstərmədən prosesdə iştirak etməməsini və xüsusi ittihamçının vəkilinin qanunla müəyyən edilmiş sənədi olan etibarnamənin mövcud olmadığını əsas gətirərək məhkəmə baxışının keçirilməsindən imtina edilməsi barədə qərar elan edib. Hatırladık ki, Bakı Şəhər Baş Polis İdarəsinin rəisi Polis General Mayoru Rafiq Abbasov Bizim Yol qəzetinin 1 Mart 2011-ci il tarixli 38-ci nömrəsinin 5-ci səhifəsində müəllif Hacı Zeynalovun imzası ilə tutulanlara vəkil yox, zopa lazımdır, başlıqlı eləcə də vəkil Xalid Bağırov bu şüarlı aksiyalar keçirilməsini təklif edir. Sərlövhəli yazısında bir müddət əvvəl Nizami Rayon Polis İdarəsinin 25-ci polis bölməsində şübhəli şəxs qismində saxlanılan Elvin Əskərovun döyülərək öldürülməsi barədə sərt ittihamlar irəli sürülməsinə əsas gətirərək yazılanları böhtan xarakterli ifadələr adlandırmış və Bizim Yol qəzetinin əməkdaşı Hacı Zeynalov və vəkil Xalid Bağırov barəsində Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilməsi tələbi ilə məhkəməyə müraciət etmişdi. Aprelin 15-də Hərbi Analitik Tədqiqatlar Mərkəzi Açıq Cəmiyyət İnstitutu Yardım Fondunun dəstəyi çərçivəsində region ölkələrinin hərbi doktorinaları sabitlik yoxsa qarşıdurma təhlükəsi mövzusunda növbəti dəyirmi masanı keçirdim. Tədbirdə mərkəzin direktoru ehtiyatda olan polkovnik İldırım Məmmədov çıxış edərək hazırda regionda hərbi siyasi qarşıdurmalar barədə danışıb. Ekspert bildirib ki, konkret olaraq Rusiyanın 2010-cu ilin fevralında qəbul olunmuş hərbi doktorinasında əksini tapan bir sıra məqamlar diqqət layiq olsa da ümumilikdə bir sıra istiqamətlər ya tam açıqlanmayıb ya da digər qapalı sənədlərdə qeyd olunub. Düşünürəm ki, hərbi doktorinaların məğzinin və məzmununun açıq olması ümumiyyətlə region ölkələri arasında gerçək əməkdaşlıq formatının bəyan edilməsi regiondakı qarşıdurma fəaliyyətlərinin azalda bilərdi deyə o qeyd edib. Ha belə tədbirdə Şərq-Qərb Araşdırmalar Mərkəzinin rəhbəri Ərastun Oruclu, Hərbi Jurnalistlər İctimai Birliyinin sədri Üzeyir Cəfərov, Azərbaycan Atlantik Əməkdaşlıq Assosiasiyasının sədri Sülhəddin Əkbər, Azərbaycan Təhlükəsizlik və Müdafiə İctimai Assosiasiyasının prezidenti Yaşar Cəfərli çıxış edərək region ölkələrinin münasibətlərində bir sıra məqamlara diqqət çəkib. Hərbi analitiklərin sözlərinə görə ölkələr arasında rəsmən müsbət münasibətlər olsa da, amma faktiki olaraq hökumətlər arasında ziddiyyətlər mövcuddur və bu da bölgədə yeni münaqişələrin olacağını vəd edir. Aprelin 15-də reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun mətbuat mərkəzində Kür Vətəndaş Cəmiyyəti Qərargahı Mərkəzi Aran rayonlarında baş vermiş daşqınlar və onun nəticələrinin aradan qaldırılmasına mövcud problemlərə dair mətbuat konfrans keçirib. Kür Vətəndaş Cəmiyyəti Qərargahının koordinatoru Oktay Gülalıyev daşqın bölgələrində son vəziyyətlə bağlı məlumat verərək bildirib ki, ötən müddət ərzində daşqın bölgəsində vəziyyətin nisbətən stabilləşməsi və əhalinin təsərrüfatlarını qurmaları üçün güzəştli kreditlərin verilməsinə görə Kənd Təsərrüfatı Naziri İsmət Abbasova dəfələrlə yazılı müraciət edilsə də bu nəticəsi qalıb. Habelə Gülalıyev bildirib ki, 9 iyun 2010-cu il tarixində daşqın bölgəsində problemlərin həlli üçün verilmiş prezident sərəncamı icra olunmayıb. Əhaliyə layiqli kompensasiya verilməyib. Gülalıyev həmçinin qeyd edib ki, tədbirin keçirilmə məqsədindən biri də Kür Vətəndaş Cəmiyyətinin kür.az.com saytının təqdim edilməsidir. O, saytda Kür Vətəndaş Cəmiyyəti qərargahının gördüyü işlər problemlərin həlli üçün atılan adımlar və faydalı məlumatlar öz əksini tapacaq. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev isə çıxışında yerli sakinlərin öz hüquqlarının müdafiə etməsi sahəsində birlik və əzim göstərməli olduqlarını və bu sahədə əməli adımların atılmalı olduğunu vacibliyini və sual olacaq, 300 milyon ara getdi. Siz kiməyə veririz bu pulları? Bunun hesabatı var.